Baştan dene. Binevşesi dağlayası. Sütün. Sütün benzer. Şelalesi. Şelalesi. Sanki. Sanki şerbet piyalesi. Bulakları. Bulakların kervizleri. Saz söz sənətinin məskəni olan Kəlbəcər rayonunun sakinləri illərdir uşaqları bu cür böyüdür. Daha gözüm yoxdur dünya malında, xanimanım Kəlbəcərdə qalıbdır. O yerlərdən elim günüm köçəndə, din inamım Kəlbəcərdə qalıbdır. Həyatın qapısı bağlı bir saray. Görünmür gözümə nə günəş, nə ay, asimanım Kəlbəcərdə qalıbdır. Azərbaycan Tibb Universitetinin dosenti Nağdalı Zamanov öncə övladlarına, sonra isə nəvələrinə haqqında danışdığı Kəlbəcəri artıq əyani şəkildə göstərə biləcək. Kəlbəcər söz diyarıdır. Kəlbəcərin özünə məxsus bir ədəbi mühiti var. Aşıq Ələsgərdən, Aşıq Şəmşirdən başlamış böyük bir ədəbi mühitə malik bir diyardır. Sevindiyim odur ki, o dəyərləri biz itirmədik. Əsas məsələ odur ki, o dəyərləri saxlaya bildik və Kəlbəcərdə doğulmayan balalar bugün tank belində, yəni Kəlbəcəri ala bildilər. Demək, əsas şey itirilməmişdi. O dəyər idi, o inam idi. Prezidentimizin arxasında durduğumuz bu dəyərlər, yəni itirilmədi. Böyük oğlum tip xidmət kapitanı, mərkəzi hərbi hospitalda, gəlinin mülki formada, deməli, ginekoloji şöbədə neonatolog işləyir. Onlar gecə gündüz o növbələrdə mən fəxr duyurdum ki, biz yəni nəsə bu qələbədə bizim də payımız var. Deyərdim ki, ruh yüksəkliyi çox yüksəkdir. Yəni, belə deyək ki, minərə düşüb əyağını itirən, qolunu itirən yəni, hərbiçilərimiz qətiyyən yəni, ondan heyfsilənmirdilər, yəni pis olmurdular. Deyirdilər ki, hətta onlar bizə təskinlik verdi ki, möhkəm olun, burada elə bir şey yoxdur, nə olubsa vətən yolunda olub, bir ayaqla bizə nə olacaq ki, yəni yenə döyüşə getməyə biz hazırıq. Yəni, bu ruh yüksəliyində var idi, yəni zabitlərimizdə, hərbçilərimizdə. Yəni, onu görəndən sonra biz də daha da ruhlanırdı, biz də yəni, əlimizdən gələn onsuz da edirdik, yəni ruh yüksəli çox yüksəkdir. Biz onlara dəstək olmaq əvəzinə, onlar bizə dəstək olurdular, deyirlər, doktor, elə eləyim, biz tez gedək, elə eləyim, biz tez gedək. Hətta bir dənə yaralımız var idi, Kəlbəcər Murovdağ səsləsindən alınan yerlərdən gəlmişdi. Doktor deyir, mən tez yaralandım, mən görmədim Şuşanı haçanı alacaq, mən görmədim Xocavəndə haçanı çatacaq. Mən niyə gəldim, mənə elə eləyin ki, mən tez qaydım, mən o rayonların alınmasını görüm. Artıq ayın onu elan olunandakı qələbə bizimdir eləyəndə qayıtdı ki, doktor, siz mənə kömək eləmədiniz ki, mən də o qələbədə işləyəm. Deyirəm, sən onsuz da qələbə sənindir, sənin sayəndə biz qələbə qazanmışıq. Gəlinlərimin də biri Qəbələlidir, biri Zəngilanlı. Amma qızı Kəlbəcərlərə vermişik. Kəlbəcərə mən gəlin gedmişəm, mən Kəlbəcər çox gözəl yerdir. Çox rayonlarda olmuşuq, amma Kəlbəcər kimi gözəl rayon yoxdur. Biraz təəssüf, çox belə təəssüf eləyəm ki, mənim qaynatam, qaynanam həsrətlə öldürlər, qayda bilmədilər. Ona çox pis oluram. Kəş olar, Kəlbəcəri bir qayda biləydilər. O çox həvəsində idi ki, qaynatam həmişə deyirdi ki, yox, mütləq bizim torpaqlar alınacaq, biz ora qaydacaq. Amma görə bilmədi, ona hevsilənəm. Həmişə biz Toğana kəndində, bəlkə də getmişsiniz, orada Kəlbəcər 80 kilometr yazılır. Hər il biz orada şəkil çəkdirirdik, Kəlbəcər 80 kilometrin altında. Hələ adama belə pis gəlirdi ki, mən özüm tarix müəlliməsiyəm. Belə pisimə gəldi ki, biz 80 kilometr 27 ildir gedə bilmirik. Hələ gedirik orada şəkil çəkdiririk, Kəlbəcər sözündə qayıdırıq. Amma şükür Allaha ki, bugün inşallah Kəlbəcər şəhərin mərkəzində, Kəlbəcər plakatının altında şəkil çəkdirəcəyik inşallah. Buna görə də Ali Başkomandanımıza təşəkkür edirəm, güclü ordumuza təşəkkür edirik. Bizim Kəlbəcər rayonunun şəhidləri oldu çox, Geçtək kəndinin şəhidləri oldu. Allah onlara rəhmət eləsin. Əhmədov, Əhmədxana, Orucov Neymətə, Əkbəroğluna. Allah onlara rəhmət eləsin. Leytinant idilər, çox xidmətləri oldu bizim kəndimizin. Gözəl igidləri idi. Müqəddəs Qarabağ torpağının sakinlərinin sevinci, həyəcanı heç bir sujetə sığmır. Hamımızı ora qonaq çağırıram. Orada da sizə müsahibə verərəm. İnşallah. İnşallah, inşallah.